Demə Azərbaycan xalqı, təzə bir aksiya başlayıram, başlatdım. Aksiya nədən ibarətdir? Bilirsiniz ki, mən artıq Azərbaycanda polislər, İlham Əliyev polislərə küllük küdurət ixtiyarı verib, hər cür şərəfsizliyə uğraşdıq edirlər. Famil Xəlilov var, siyasi məhbus. Onun video çəkdim, dedim ki, polis bölməsində polis ona deyib ki, səni burada döyürük, qonşu otaqda polislər sənin arvadınla qızlarına zorluyor. Daha sonra bugün video paylaşdım. İkinci Qarabağ qazisi var, ayaqları yoxdur, onu demək polis bölməsində döyüblər, hətta arvadını və iki qızını, uşağını gətiriblər, deyiblər ki, sən arvadını, qızlarını sənin gözün qabağında zoruyarıq. Yəni, bu şərəfsizliklər bugün var Azərbaycanda, bu uğraşdıqlar bugün Azərbaycanda var, başa düşürsünüz? Ona görə kampaniyam bundan ibarətdir. Adama bir polis arvadı, bir DTX arvadı, qayraq kampaniyası. Bax dostum, sən bir gəlin qayırsan, bir qız qayırsan, o polis arvadıdır və yaxud da onun, belə deyim də, qardaşı polisdir və yaxud da qardaşı DTX-da işləyir və yaxud da atası DTX-da və yaxud polisdə işləyir. Xalası oğlu belə, qohumu belə, tutun qayırın. Və videosunun şəkilini çəkin atın mənə. Bax, bu gözəl bir kampaniyadır. Bu şərəfsiz rejim xalqa qarşı belə bir şərəfsizlik eləyir. Siz də bu cür hərəkət edin, davranın. Polislər artıq konkret ölkədə bunların elədiyi qəhbəlikdən də o tərəfə də. Cəmaatın anası ilə, batısı ilə şantaj edirlər. Qazi, şəhid ailəsi demirlər. Aparırlar bölmədə, tutub döyürlər. Ağcabədidə bayaq video paylaşdım. İkinci Qarabağ qazisi. Gedib icra hakimiyyətin qabağına deyib, mənə kömək eləyin, icra hakimiyyəti polis töküb oraya, döydürübdür, eləyibdir, deyib, sən arvadın uşağını da gətirib, deyir, səni zoruya, bax, belə bir uğraşdıqlar baş verir. Hərbiçilərə mən hərbi çevrilişlə bağlı dəfələrlə çağırış eləmişəm, amma qoz qoyan yoxdur, hansı ki, tərtər hadisələrində də o cür şərəfsizlər olub. Bu hakimiyyət konkret uğraşdıq, qəhbəli, binamusluğu keçib sərhəddir. Bunları durdurmalıyıq. Bu hakimiyyəti də qoruyub saxlayan polislərdir. Ona görə mənim kampaniyama dəstək verin. Adama bir dənə polis arvadı, polis batısı, polis anası, DTX işçisinin anasını, arvadını, nəyə gücünü çatdı, tutun qayrını çəkin videosunun şəkilini atın mənə, ölkəyə tanıtdıraq. Və digər bir məsələ, çevrəndə, ətrafında polis varsa, xeyir işinə, şər işinə çağırma. Uzaq dur, yemək yemə, pablo gözündən bax polislərə. Polis başa düş, Azərbaycan polis, bax, erməni polisində olan qeyrət Azərbaycan polisində yoxdur. Erməni polisi Azərbaycan polisindən qeyrətdir. Ona görə polislərə qarşı nifrət, bunlara peysər gözündən baxmaq, qəhbənin balası gözündən baxmalıyıq. Hər bir Azərbaycan polisi, hər bir DTX işçisi. Çünki bunlar İlham Əliyev və qəhbə mehribanı qoruyur. Vəssalam. Kampaniyamı paylaşın, adama bir polis arvadı, polis qızı. Nə bilim, polis batısı, qayrın kampaniyası, DTX işçisi, bax elə.